Ben. O zaman başlayaq izahına görək necədir vəziyyət. Sormayın. Salam bizim axşamı xeyir. 3,3 Biri deyin damadım. biri deyim. Ben. Tamam deyim ben. Ben bir şey soruşabilirim. Elbette. Buradaki sualların hamısı bizim geçtiğimiz şeylerin suallarıydı, yoksa 3,3'te geçmediler mi? Aha. olabilir, içerisinde hala ki keçmediğimiz olabilir çünkü tezedir ona göre. Tamam. 3,3'ün birinci sualı deyir. Aşağıdaki məlumatlarda verilmiş baytlarla kodlaşılmış müxtəlif simvolların sayını tapın. Biraz bunu görseydik. Tamam. Yaxşı uşaqlar. Deyir, verilmiş baytlarla kodlaşdırılmış. Biz bilirik ki bir baytımız neçə bitdi Nihat? 8. Aferin. 8. Bir baytımız 8 bitdi. Və onu da 8 bilirik ki kodlaşdırıcı bitilər oldu. yalnız ikili say sistemindədir. İkili say sistemindədir. İkili say sistemi də yalnız 0 və 1-lərdən təşkil olunur. 0 və 1-lərdən təşkil olunur. Məndən də deyir ki, baytlarla kodlaşdırılmış müxtəlif simvolların sayını tap. Baytlarla dediyinə görə 8 bit, 8 bit, yəni 8 dənə 0, 1 ayrı-ayrı gedəcəm. Bu arada ayırmağa, yəni bölməyə sağdan sola doğru başlayacağım. Sağdan sola doğru. 2, 4, 6, 8. 2, 4, yaz görək. 2, 4, 6, 8. Bak bu 8 dənə. Sonra 2, 4, 6, 8 dənə də burada oldu. Daha sonra yenə 2, əgər səhv bölmürəmsə, düz görürsə gözüm, 2, 4, 2, 4, 6, 8 dənə də burada oldu. Qoysam görüm ki, 8 dənədir. Aha, 2, 4, 6, 8 dənə də buradadır. Yerdə qalan da 2, 4, 6, 8 düz bölmüşük. Demək ki, 8, 8 bölmüşük. İndi uşaqlar, baxıram bu suala. Müxtəlif simvolların sayını dedi mənə. Müxtəlif simvolların sayını tapmaqdan ötürü, mən baxıram ki, 8 dənə var. Hər birində 8 dənə 0, 1 var. Baxıram, görəm, bunlar nədir? Məsələn, birinciyə A deyək. Özündən A deyirəm. Ama siz A deməyin, özünüzdən nə istəsəniz verə bilərsiniz. Baxıram ki, bütün 8 dənə rəqəmi eyni olan başqa bir kod var mı? 0 1-dən başlayıb, ortası 0-dır və 1 0-dan da qurtarıb. Baxaq görək. 0 1-dən başlayıb, baxın 3 bu hissəyə baxın zəhmət olmasa. Bax bu onunla eyni koddadır. Bu A-dırsa, demək ki bu da A-dır. Baxıram başqa 0 1 1 0-dan bitən yoxdur. İndi keçdim bu hissəyə. 0 1 0 1-dən buna bir B deyim. Baxın görüm digərləri var mı? Xeyr, yoxdur. Gəldik buna bir dənə özümdən C deyirəm. Yenə də deyirəm siz istədiyiniz simvolun adını verə bilərsiniz. 111 011 111 011 yoxdur. Deməli uşaqlar bu C-dirsə bu da nədir? Bir dənə D hərfidir. İndi bir daha təkrar eləyirəm. Mənə bunu baytlarla dediyi üçün mən bunları 8-8 ayırdım. 8 dənə 0-1, 8 dənə 0-1. Sonra özümdən 8 bitə, yəni bax bu bir dənə 8 deyə 0-1-dən kod verdim. Yəni məsələn A verdim. Bu A verdiyim 8 dənə rəqəmin 8-i də baxdım gördüm harda eynidir. Baxdım ki baxın həqiqətən də burada eynisidir. Deməli bu A'dırsa bu da A'dır. Sonra buna bir B verdim. Baxdım ki bundan başqa yerdə yoxdur. Deməli bu tək imiş. Bir dənə C də verdim. Baxdım C-dən də yoxdur başqa kodlarda. Bir dənə də D verdim. Bura kimi hər kəs aydındır. Bəli. Aha. İndi mənə deyir ki, müxtəlif simvolların sayını tapın. Baxaq, bir dənə A-mız var.
Bir dənə B, bir dənə C, bir dənə D. Bax, müxtəlif simvolların sayını dedi. Deməli, müxtəlif simvolların sayı nə qədərdir? 4 dənə. Aydındır. İndi kimsə deyəcək ki, ay müəllim, axı A'dan 2 dənədir. Baxın, şərtdə mənə nə dedi? Müxtəlif simvolların sayını. Yox, müxtəlif sözü olmasaydı, deyərdi ki, aşağıdakı məlumatlarda verilmiş və baytlarla kodlaşdırılmış simvolların sayını tapın. Neçədən olardı? 5 dənə. 1, 2, 3, 4, 5 dənə. Aydındır. Evet. Aha. Evet. Yaxşı uşaqlar, eyni sualın üzerinde bize deseydi ki, eyni simvolların sayı neçə dənədir? Eyni. İki tane. Bəli. Bir. Yaxşı, deseydi ki, təkrar olunmayan simvolların sayı. Üç. 3 dənə. Üç. Bəli, Üç. 3 dənə. A, B, A, yox, B, S-dir. Üzr istəyirəm, B, S-dir. Tamamilə doğru. Müxtəlif desə hərəsindən bir dənə götürəcəyik. Və deyirəm, istəyirsiniz qeyd eləyim. Müxtəlif deyəndə hərəsindən bir dənə götürəcəyik. Eyni deyəndə eyniləri saydım götürdüm 2 dənə. A. Sonra təkrar olunmayan deyəndə isə eyniləri çıxıram, yerdə qalanları götürürəm. Aydındır. Ben. İndi eyni sualın üzərində hələ ki davam edirəm. Başqa bir şey de izah eləyəcəm. Olardı ki, uşaqlar bizə deyərdi ki, aşağıdakı məlumatlarda verilmiş yarım baytlarla. Əgər mənim bir baytım 8 bitdirsə, yarım Dört baytım ayrı necə zaman. bitdi? Dört. Aysa, o zaman 4-4 ayıracaydım. 4 dənə, 4, bak belə belə ayıracaydım. Daha sonra baxacaqdım ki, məsələn deyirəm, özümdən buna bir ürək simalikı qoydum. Özüm ürək simalikı qoyuram ki, biləsiniz ki, mən o anı istəyimə uyğun vermişəm. Siz ürək şəkli qoyun. Baxıram 1-0, 1-1-dir. Bax 1-0, 1-1-dir. Deməli bu da bir ürək şəkli olmalı. Başa düşdünüz nə demək istədiyimi? Aydın da. Evet. Əla. İndi qayıdıram testimizə. Bu birinci sualı Məhəmməd Əli deyəsən sən verdin, hə bala? Hayır var. Namik verdi onda. Ben verdim, Namik, bəli. aydın oldu birinci sualımız. Bəli. Əla. Deməli, birinci sualda cavabımız oldu 4 dənə. Daha sonra 9. sual. neçənci sual? 9. 9. İndi baxın, 9'a çatana qədər baxın, burada görün yazıb eyni simvolların sayı, eyni koddu. Eyni simvollarımızın sayı neçə idi? 2. 2. Yaxşı, təkrarlanmayan simvolların sayı? 3. Aha. Əla. İndi keçək. Hə, bir dənə dördüncü suala da baxın. Yazıb ki, 64 simvollu əlifbada. İki dərs. 6 arası, 200 aldık. Əla. Niyə? Çünki demişdim, harda simvolluq, əlifbanın gücü, əlifbadakı simvolların sayı. Bir sözlərdən hər hansı birini harda məsələdə gördüysə, verilən ədədi, zəhmət olmasa mənim sıçanın göstəricisini yaxşı diqqətlə izləyin. Verilən ədədi iki üstü n halına gətirirəm. 64 də iki üstü 6'dır. Demişdim ki, n hər zaman bitdir. Deməli, bir simvolum yaddaşda 6 bit yer tutacaq. Bit də ikili sayı sistemində olduğuna görə mən artıq 2, 4, 6, 6, 6 ayıracağım. Aydın uşaqlar. Bəli. Bəli. Əla. Bəli. İndi gedək 9'a baxaq görək o 9'da nə Mənim olur. 9 mənim. Burada kilobayt sözünün neçə bitdən ibarət olduğunu soruşursa, kilobayttaki her sayını tapıp 8'e vurmalıydık. O da 8 vur 8 verir. 64 almadım. Cevap da başka cevap verir. Cevabını D variantı verir. Orada sertliği var nasıl? Bir dənə baxın, kilobayt sözü hərfləri sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə simvolum var. Yəni 8 dənə hərfim var. ASCII kodlaşdırmamda bir simvolum 8 bit. 8 bitdirsə, 8 simvolum adi tənasübdür, x bitdir. Düzdür mü? 8 dənə 8-in 64. Bəli, cavab olmalı idi C variantı. Bu arada İnformatikada tənasib vurulanda. Riyaziyyatda da elədir təbii ki, amma informatikada bir dənə özəl hissə o var ki, həmişə x-in qarşısındakına vurulacaq, bölünəcək.
Həmişə X-ın bax belə tərs çap formasında olan diaqonalındakı nə deməkdir? Çarpaz vurulacaq diaqonalına bölünəcək. Aydındır? 8-i 8-ə vurdum, Bəli. böldüm. Sanki bax belə oldu da X bərabərdir 8 vurulsun 8, bölünsün 1. Bu da cavab elədi 64 bit. 64 bit də ona görə aldıq ki, uşaqlar. Əvvəlcədən dedik ki, bir simvolumuz 8 bitdir. Bitə görə oldu. Hə, cavab əgər burada C çıxmayıbsa, demək ki, uşaqlar texniki səhv gedib. Ola bilsin ki, texniki səhv gedib. Amma cavab C variantıdır. Siz C almışsınızsa doğru. Mən bir də 10, 11, 12-də də elə həmin səhv qəbul edəsəm. 10, 11, 12 qoy bir Bəli dənə. müəllim, mən də işləyəndə görmüşdüm onu. Bir də 13-cü sual. 13. sual. Bəli. Tamam. Ona baxıra. Unikod kodlaşdırmasında kilobayt. Kilobayt indicə sayda 8 dənə simvoluydu. Unikod kodlaşdırmasında bir simvolum 16 bitdirsə, 16 bitdirsə, 8 simvolum nə qədərdir? Olacaq, 16-nı burası 8-ə, 2-si 4, 2-si 3, 3-si 128. Cavab nə çıxıb ki burada? C. Yox, yox. Onları gəlir C. yeri səhv düşüb. Uşaqlar, D almışsınızsa siz doğru almışsınız. Bir de 11'de cevap B. Ama ben C almışım. Bunların cevabı niyə belə səhv çıxır? İnsan kimlər? Sayaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Səhv saymadımsa 12 dənə hərf oldu deyəsən. 12 dənə hərf isə 12 simvoldur. İnsan kimlər sözü Unicode standartına görə yaddaşda neçə bayt yer tutar? 12-ni vursanız 2-yə, Unicode-da bir simvolum 16 bit və ya 2 baytdır. Düzdürmü? Məndən də baytla soruşduğuna görə bu deyəcək 24 bayt. Cavab nə çıxıb ki? Burada niyə səhvdir ki? 96 Cavab çıxmış belə. oldu. Yo yo yo. Sualı size atmıştım, efendim oldu. Ha, bildim ha. O gündə o qədər sual atılır ki, bala yadımdan çıxır hansı suallar olduğu. Hadi, yo, cavab C variantıdır. 24 almışsınız siz. Bəli. Bəli. Bəli, küçük tutar ki. Özünüz dərslikdə də açıb baxırsınız. Əgər mənim bir simvolum bir baytdırsa, 12 simvolum neçə baytdır? Bəlkə cavabı hə 96 verib, 96 veribsə 8 bitinə götürüb də belə çıxır ki, onda ASCII kodlaşdırması ilə hesablayıb yazıb. ASCII burada var inşallah. Bu Unicode-un yerinə ASCII olsaydı, onda hətta onda da bitinə gələ yazardı. Sonra burada insana benzerler sözü Unicode standartına göre neçə baytdır? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 demek. 15 deyip 15'i vuracaksınız. 2'ye eləyəcək 30. Bəs 12'de ne çıxır? On üçte iki variant vardı. Orada hem B'de hem E'de 30. Yəni Y'den B'den ikisinden birini vereyim. Ben. Bəli. Hə, baxın burada insana bənzərlər saydıq 15 dənə simvol var. Hər simvolun Unicode kodlaşdırmasında 2 bayt yer tutur. 15-i vurdum 2-yə elədi 30. Daha sonra o 13-ü istədiniz deyəsən. Ben. Orada da diyesen sahibi var. Burada 117 almışsınızsa cavab 117'dir. Bəli, mən ilə almışdım. Başqa kim 117 alır? İzahını isteyen var mı sualın? Xeyr. Onu verər düzə bir dənə. Tamam, yaxşı. Deməli 5 səhifəlik məlumat yaddaşda 5 8775 bayt yer tutur. Hər səhifədə 15 sətir olarsa, bir sətirdə neçə simvol yerləşər və mötərizə edib ki, ASCII kodlaşdırmasında.
Nihat, aski kodlaştırmasında bir simbolun neçe baytdır? Bir. Yaxşı, neçe bitti onda? 8. Aysa, yaxşı, Unicode kodlaştırmasında neçe baytdır? 2 bayttı. O da 16 bitti bir de. Aysa. Keçən dəfəki danlağımızdan deyəsən nəticə çıxarır Nihat müəllim. Bizim də düsturumuz var idi. Səhifə, vurulsun sətir, vurulsun simvol, vurulsun bir simvolun yaddaşda tutduğu yer, mən qısa-qısa baş hərfləri ilə yazdım, bərabərdir həcm. İndi baxaq, səhifəmin sayı 5 dənədir, yazdım 5. Vurulsun, sətrimin sayı 15 dənədir, vurulsun 15. Her sətirdə neçə simvol var? Simvolu bilmirəm. Elə yazıram vurulsun sim. X da yaza bilərsiniz. Mən sim yazıram. Niyə? Çünki bilim ki sonda nəyi tapıram. Bir simvolumun yaddaşda tutduğu yeri isə baxın nə yazıb? ASCII kodlaşdırması. ASCII kodlaşdırmasında da dedi ki bir simvolumuz yaddaşda bir byte və ya 8 bit tutur. Mən elə byte ilə yazdım. Bərabərdir. Həcmimizə də yazıb ki məlumat yaddaşda 8775 bayt yer tutub. 8775 bayt. Baxdım ki bərabərliyimin sağı da, solu da baytlandı. Əla, heç bir çevirməyə ehtiyac yoxdur. O zaman nə edirəm? Bu tipli misallarda uşaqlar durub, necə deyim, bir-birinə vurub ədədi, məsələn, 5-ə 15-ə vurub 75 eləməyə ehtiyac yoxdur. Elə ixtisar da apara bilərsiniz. O zaman sim bərabərdir. 8775 bayt bölünsün neçə? 5 vurulsun 15'e. 5 vurulsun 15'e. Burada da bunlar da ixtisara paranda cevap kalacak 117. Aydındır. Ben. Bunu durup özüm bir 5'e 15'e ixtisar eləməyə ehtiyacı yəqin ki yoxdur. Özünüz bölə bilərsiniz, hə? Tamam. Daha sonra keçək növbəti sualımıza. Yaxşı, deyil səhvlərini 23. ya. Neçə? 19. 19. 19. Sənədin her sayfasında 32 sətir, her sətirində isə 256 simvol var. Və Unicode sistemini kodlaşdırmışdır. Mətn 1024 sayfada. Yenə də baxın. Nihat, sayfa neçə dənədir? Səsim gəlmir. Nihat, sayfa neçə 200 dənədir? 200 son 1024. 1024. Yazdım yerinə 200. Vuruqların yerin dəyişində zaten hasil dəyişmədiyinə görə dəyişik də yaza bilərsiniz. Sadəcə bilin deyə yazdım. Yaxşı, səhifəyə vurulsun sətir neçə dənədir? 205. Aha. Simvol. Dəftər vərəqlədiyi bir şey eşidirəm buradan. Narahat olma. Simvolumun sayı 256 dənədir. Yəni 208 dənədir. Səhifə vurulsun sətir, vurulsun simvol, vurulsun bir simvolumun yaddaşda tutduğu yer namik nə qədərdir? 256 Yox. Bir simvolumun yaddaşda tutduğu yer. 208 308-i hardan? Unicode deyir mənə. Mən 2 200 var. simvolumu Ha, yazmışam. bildim Unicode. bildim. Baxın. Unicode, ASCII, simvolluq bu sözlər bir simvolun yaddaşda tutduğu yeri bildirəcək sizə. Mənə bax Unicode Ha. dediyi üçün bir simvolum yaddaşda ya 2 bayt ya da ki 16 bit də yaza bilərdiniz yerinə. Aydındır. Bəli. Və Bəli. mənə bunu deyir tap, cavabı da kilobaytla hesabla. İndi baxaq 2 ilə 2 üstü 1-dir də uşaqlar, 2 üstü 1-dir. 10, 18, üstünə də 6 gələndə neçə elədi? 24. 2 üstü 24 bayt. Niyə baytla aldım? Çünki Unicode demişdi və mən bura baytla yazmışdım. Baxın bura. Mən aldım cavab baytla, amma cavabı məndən kilobaytla istəyir. Baxın, kilobaytla. Baytdan kilobayta keçmək üçün Namik nə etməliyəm?
200 tane bölür. Bəli, bölürəm 2 üstü 10. Bölürəm isə 2 üstü 314. 10-a. Cavab qalacaq 2 üstü 14 kilobayt. Cavabımız olacaq A variantı. Aydın oldu. Bəli. Aha, lap yaxşı. Kimi aydın olmazsa bir də məsələnin üstündən keçməmiş bir də izah edeyim. Sonra növbəti suala keçə bilərik. Yaxşı, ondan növbəti sualınızı deyin. Elə bir kimsə bayaq 20 demişdi, yoxsa mən səhv eşitmişdim. 38-ə qədər səhv ola. 23. 23. Valla bu 3,4 idi, hə? Yoxsa 3,3? 3,3. 3,4. 8 sistemine verilmiş 74 8 adının informasiya miqdarı nə qədərdir? Bunları ayrıca izah edəcəm bu gün inşallah. Amma elə yeri gəlmişkən deyim. Baxın, 8'lik dedi. 8 2 üstü en düsturuna görə neçədir? 2 üstü 3. Deməli, hər bir 8'likdə verilən hər bir rəqəm 3 bit yaddaşda yer tutacaq. 3 bit. Mən hələ bunu tapdım. Bu arada diqqət eləsəniz, mən məsələni misalı sıra ilə ardıcıl gəlirəm. Siz de çalışın, hele olsun. Daha sonra mənim 74 ədədi. 74 8'likdədir. 8'likdə dedik bir rəqəmimiz neçə bitdi? Hə? 3. 3 bitdi. Ay, sağ ol. 3 bitdi. 74 ədədində neçə dənə rəqəm var? 2 dənə. 1, 7, 1 dənə 4. 2 dənə rəqəm vurulsun. Hər biri 3 bit yaddaşda yer tutacaq. Cavab olacaq neçə? 6 bit. Aydın olur. Belki. Birden belə bir şey verərdi. 156 16'lı say sisteminde. Diğerde bu kompüterin yaddaşında ne kadar yer tutur? 12. Bak 1, 2, 3. 3 tane ədədim var. 16, 2 üstü en düsturuna göre 3 2 4 2 üstü 3 4 4'tür. Demeli bunun her biri 4 üstü. 4, 4. 3 tane 4'ü neçeleziydi? 12. 3 üstü 4 yok, 3 vurulsundu. Aydındır. Bel. Nihat, başa düşdün nə demək istədiyimi? Bel. Yaxşı, onda Nihat cavab verəcək. Buradan yazıram. 7777 yazdım. 7777. 16'lı say sistemindədir. Kompüter yaddaşında nə qədər yer tutar? 16 2 üstü 4'tü. 4 tane de rəqəm var. Aha. 16. Ay, sağ ol. 16 dənə. Çünki 4 dənə rəqəmim var. Rəqəm olaraq 4 dənə yazıram. 16 da 2 üstü 4'tü. Deməli, mən eyni biti həmişə enlərlə işləyəsiniz. Qüvvətlə. Eyni biti. Yəni, vurulsun 4 bitə. Cavab olacaq 16 bit. Birdən Nihat, olardı ki, cavabda 16 bit olmasaydı. 16 bitim neçə baytdı? Bəli, tamamilə doğru deyir. 2 baytdır. Nihat, 1 bay, nədir? 8 bitim neçə baytdır? 8 bitim Aha. 1 byte. 8 bitim 1 baytdırsa 16 bitim neçə baytdır? Evet. Bəs kim gözləyirsən ki, Namiq sənin yerdə danışsın? Yaxşı. Zəhra qızım, başa düşdün bunu? Ben başa düştüm. Dəqiq. Bəli. Yaxşı, onda Zəhra, ya belə bir ya şey yazıram. 6 8'lik say sistemindədir, hə? Kompüterin yaddaşına nə qədər yer tutar? 8, 2 üstü 3 olduğuna göre 1 vurucu 3'e
Cevap çeyrek. 3 yoksa 3-1? Hı? 3 yoksa 3-1? Üç bit. Aysa. Üç. Yaxşı, sonra deyin gelsin. 38. 38. 30. 30. Kor dediler. 30. Oynadı ki 30. Biraz özümüzde burada yine bir iki şeyler yazdıracağım. Siz de olar zahmet olmasa kayıt edirsiniz. Hem ele izahım içerisinde. Üstü 5, 32 olacak da. Bəli. Bakın, deyirəm axı, en her zaman bittir. İki üstü en düsturundan ancaq istifadə edirik. Düzdür. İki en bit, beş bit. İki, beş, iki üstü beş neçədir? 32. Cevap bu kadar sadı. Başa düşebildi. Bəli. Ya eni götürün misal işlettiniz. Cevabı tapandan sonra da kaytardınız yerine koyduk. Bu demek ki 32 simvollu əlifba. Belə deyək də, məsələləri, misalları bir-birinə əlaqələndirməyə çalışın. Səhv başa düşməyin cümləmi. Biraz beynimizin pasını açaq ki, bunlar bir-birinə əlaqələnsin. Yoxsa əzbərçiliklə olmayacaq. Mümkün deyil. Yaxşı uşaqlar, bir iki şey deyəcəm, onları yazaq. Elə burada yeri gəlmişkən. Deməli, birdən bizə deyərlər ki, en bitlə, siz de yazırsınız zəhmət olmasa, en bitlə kodlaşdırılan, en bitlə kodlaşdırılan en büyük natural ədəd. En bitlə kodlaşdırılan en büyük natural ədəd. Üstü en çıxılsın bir olacaq da. Bəli. İstə keçən demişəm də, yəqin yadında qaldı, hə? Əslində Bəli, yadında mənim qalmağı de. çox gözəldir. Əla, yadında qalmağın yaxşıdır. Düz dedi. En bitlə kodlaşdırılan en büyük natural ədəd iki üstü en çıxılsın bir. Düsturu budur. İki üstü en çıxılsın bir. Bu ne demektir? Şuan məsələn enin yerine 5 bit koysaydım, 5 bit koysaydım. Bu demek ki 5 bitle kodlaşdırılan en büyük natural ədəd. Burada enin yerine bak 5 yazsaydım eğer 2 üstü 5 neçədir? 32. Çıxılsın 1 elədi 31. Deməli mənə desələr ki 5 bitle kodlaşdırılan yüz istirəm. 5 bitlə kodlaşdırılan en büyük natural ədəd hansıdır? 31. Yaxşı, deseydim ki 6 bitlə kodlaşdırılan en büyük natural ədəd 63. 63. Zəhra, başa düşdün bunu? Ben almışım. Yaxşı, heç kim cavab verməyəcək, Zəhra cavab verəcək. Zəhra, 4 bitlə kodlaşdırılan ən böyük natural ədəd. Ben sesini işitmedim. 4 bitlə kodlaşdırılan ən böyük natural ədəd. Bir. 1. 1'i harda aldın Zəhra? 15. Ya 15. 15. Bəli, Ses mi? 15. Çünkü ben 4 bitle dedim. 2 üstü 4. Yani çıxılsın 1. 16'dan 1 çıxanda kaldı 15. Yaxşı, Nihat. 7 bitle kodlaşdırılan en büyük natural ədəd. 127. En büyük natural ədəd. Hə, 127 düz dedin ay bala, bağışla. Düz dedin. Hə, 127 düz dedin. Əla. Yaxşı. Namik, onda indi sən cavab ver. 10 bit ilə kodlaşdırılan ən böyük natural 1023. ədəd. Əla. Məhəmməd Əli də bilirdi. Bundan keçdi. Tamam. Yaxşı, indi ikinci bir qaydanı yazırsınız. Təkrar yazın.
bitilə kodlaşdırılan ən kiçik natural ədəd. Zəhmət olmasa qeyd eləyin. N bitlə kodlaşdırılan ən kiçik natural ədəd. N bitlə kodlaşdırılan ən kiçik natural ədəd. N bitlə kodlaşdırılan ən kiçik natural ədəd. Burada da düsturumuz 2 üstü N çıxılsın bir qüvvətdədir. 2 üstü N çıxılsındır. Yenə də N-in yerinə ürəyiniz istədiyin bir ədədi qoya bilərsiniz. Məsələn, nə qoyaq? 5 qoyaq yenə də. 5 bitlə kodlaşdırılan ən kiçik natural ədəd. Məsələmiz deməli belə oldu. 2 üstü 5 çıxılsın 1. Neçəliyə? 5-dən 1 çıxanda 4 qalır da. 2 üstü 4 yazsam olar mı uşaqlar? Ben Cavab elədi 16. 16. Bəli, 16. Deməli, ən kiçik natural ədəd deyəndə qüvvətindən çıxardacağıq. Ən böyük natural ədəd deyəndə isə aşağıdan, əsasdan, ümumidən çıxacağıq. Amma bizdə desəydi ki, 5 bitlə kodlaşdırılan nədir, maksimum simvol sayı. Simvol desəydi, elə 2 üstü N-dir, 2 üstü 5-dir, nə bilim, 2 üstü 6-dır. Ədəd adı çəksə ən kiçik natural ədəd düsturu budur. Ən böyük natural ədəd, natural ədəd budur. Yoxsa desək ki, N bitlə kodlaşdırılan maksimum simvol sayı, simvol sayı dedisə elə düsturun özü 2 üstü N. Yadda qalar, bunların isbatını da zaten eləyəcəm. Tələsməyin, bunları da eləyəcəm. Aydındır bunlar. Evet. Əla. O zaman qaydaq testimizə başqa nə səhvimiz var? Evet. 38. Baxaq görək 38 nə olur. 6. 36. Evet. Baxaq Zəhra. Deməli 50 ədəd fərqli simvoldan ibarət olan mətni ən minimal əlifbada kodlaşdırdıqda yaddaşda nə qədər yer tutar? Yaddaşda nə qədər yer tutar? 50, bax qızım. 50 2 üstü N düsturuna görə 2-nin qüvvəti nə var? 50 Zəhra yoxsa yoxdur? Yoktu. Yox. Amma 2-nin qüvvətləri arasında var da, düzdür? Belli 2 üstü 5 yazmak var. 2 üstü 5 burada yazdım. 2'nin hansı qüvvətləri arasındadır? 2 üstü 5 nə? 2 üstü Üstü 6. 6'nın arasında. 50 2 üstü 5'e, yəni 32'ye sığmaz, ama 64'e sığar. Belə başa düşək də. 50 dənə şagirdi. 32 stulda necə 30 lira? 30 lira bilərik, yox. Düzdür mü? Deməli, kiçiyi heç vaxt götürməyəcəyik. Amma 50 şagirdi 64 stulda rahat 30 lira deyir. Nə bileyim 14-15 tane de parta boş kalacak. Orada da rahatlığı her şey əla. Deməli həmişə böyüyü götürəcəyik. Yenə də bax N. N bizim ömrümüzün sonuna qədər bizləndir. N bit, 6 bit. İndi baxıram. Məndə neçə dənə fərqli ədəd var idi? 50 dənə fərqli ədəd var idi. Hər bir yaddaşda nə qədər yer tutdu? 6 bit. 6 bit. Vurulsun 6 bit. O deliye 300 bit. Aydındır. Bel. Bel. Yaxta kaldı. Yaxşı, belə bir sual verirəm. Cünay 7 mərtəbəli binanın ikinci mərtəbəsində yaşayır. Cünayın binada yaşaması haqqında informasiya neçə bitdir? Cünay 7 mərtəbəli binanın ikinci mərtəbəsində yaşayır. Cünayın nədir, bu binada yaşaması haqqında informasiya neçə bit məlumat verir? İnformasiya verir. Altı. Yox. Yedi. On altı.
Yox, elə 3-1 verəcək. İndi baxaq, 2 necə tapdı? Hə, üçün üst qüvvətlərinə sağ ol. Daha oldu. Mən təşvik vurdum o ikiyə təzini. İkiyə niyə vurursunuz ki? Baxın, sanki O. bak, bir dənə bina var. Bildim mən. Nə bilim, bura 7 mərtəbəli bir bina. Bilmirəm, ama burada indi yedir nə? 7 mərtəbəli bura. Cunay, bak, məsələn, bak, burada yaşayır. Cunay burada yaşayır. Uşaqlar, 7 mənim binamın mərtəbələrini saydı. 7 ikinin qüvvətində yoxdur, ama ikinin qüvvətləri arasında var. 2 üst 2 ilə. Deməli, yarımçıq qaldıq burada. Dedi, 7 mərtəbəli binanın Cunay 2-ci mərtəbəsində yaşayır. Cunayın binada yaşaması haqqında informasiya neçə bitdir? Sualımız belə oldu. Deməli, 7 2-nin qüvvətlərində yoxdur, ama 2-nin qüvvətləri arasında var. 2 üstü 2 ilə 2 üstü 2 ilə 2 üstü 3-ün arasında. Bayaq qeyd elədiyim kimi, 7 4-ə sığmaz, ama 8-ə sığar. Onun üçün də hər bir mərtəbə 3 bit yaddaşda yer tutacaq. Aydındır? 3 bit yaddaşda yer tutacaq. İndi baxırıq bura. Mən tapdım ki, binanın hər mərtəbəsi yaddaşda 3 bit yer tutursa, hər mənzil 3 bit yer tutursa. Sonra da dedim ki, binanın 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yaşayır. 2-ci mərtəbəsində Cünay bir yerdə yaşayır da, düz deyil uşaqlar. Bir mənzildə. Düzdür mü? Mənzil sayı, yəni bir dənədir. Vurulsun bir mənzilin yaddaşda tutduğu yer 3 bit bərabərdir ilə 3 bitə. Deməli, Cünayın 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yaşaması 3 bit yaddaşda yer tutacaq. Yox, sual belə olasaydı ki, Cünay 7 mərtəbəli binanın 2-ci və 4-cü mərtəbəsində yaşayır. Onda neçə bit olardı? Onda ikiye biraz daha 6 bit. Bəli, niyə? Çünki Cünayın bir evi 4-cü mərtəbədədir. Bir evi də 2-ci mərtəbədədir. Deməli, Cünayın 2 evi var. 2 dənə evi var. Hər evdə yaddaşda 3 bit yer tutduğundan 3 bitə vurardım. O deliyərdi neçə? 6 bit. Aydın oldu. Bəli. Bəli. Herkes aydın oldu. Yaxşı. O zaman Nihat mənə cavab verir. Nihat, qatar 32 yoldan 3-ündə dayanıb. Bir de təkrar edelim. Təsir qırıq qırıq gəldi. Qatar 32 yoldan 3-ündə dayanıb. Qatarın dayanması haqqında informasiya neçə bit yer tutar? Olar. Deyim. Yox, Nihat cevap verecek. Qatar 32 yoldan 3-ündə dayanır. Qatarın dayanması hakkında informasiya ne kadar yer tutur? Neçə bit yer tutur? 9 9 içindedir. Ben Nihat, necə tapdın 9'u? Bir demedi. Hə, Nihat? üç yerde dayanıpsa Aha. Şirbə səslandırdı. Hardan tapdın? Namik. deyim. Namik de. 32, 2 üstü 5, 5 vurulsun, 3 dəfə dayanıb deyib çağırırıq, 15. Bəli, tamamilə doğru. Qatar 32 dənə yoldan 32 yoldan 3-ündə dayanır. 32 neçədir? 2 üstü 5-dir. Deməli, hər dəfə dayanında 5 bit yaddaşda yer tutur. 5 bit. Neçə yerdə dayanmışdı? 3 yerdən. 5 vurulsun 3 elədi 15. Yaxşı, Zəhra cavab verəcək indi. Eşidirsən mən, Zəhra? Vermemiştir. Markette 24 çeşitte erzak var.
Marketdə 24 çeşiddə ərzaq var. 3 çeşid ərzağın ərzaq kompüterin yaddaşında nə qədər yer tutar? 24 kin qüvvətləri arasında yoxdur, amma 204 ilə 205 arasındadır. Böyüyünü götürüyor görə. 5'in üstüne çıkarır. Ya vurulacak. 15. 15. 24 kişinin qüvvətləri arasında yoxdur, elə dedi və 204-ün 205-in arasındadır, tamamilə doğru, əla. Yəni hər bir ərzaq, 24 dənə ərzağın hər biri 5 bit yaddaşda yer tutacaq. Məsələn, bax bu qənddir, qənd. Bu 5 bitdir. Bu çaydır. Sizin, belə deyim də, ayrı eləmədiyiniz nöqtə budur. 24 dənə belə ərzaq var, bu da 5 bitdir. Nə bileyim, tutaq ki, bu nədir, yağdır. Bunun özü də bir 5 bitdi. Axı dedik, nədir? 24 çeşiddə ərzaq var. Bunlardan 3-ü kompüterin yaddaşında nə qədər yer tutar? 3 dənə ərzaq hər biri 5 bitdən. Əslində informatika çox asan deyil. Sadəcə necə deyim, o reysini tutasız. Qayıtdıq Nihat təkrar sənə. Şirkətdəki 500 əməkdaşı, 500 əməkdaşın hər biri, nə bilim, 500 əməkdaşın, bu şirkətdə 500 əməkdaş çalışır. 500 əməkdaş kompüterin yaddaşında neçə bit yer tutar? Beş yüz əməkdaş müəllim, o ikinin vuruqları arasında 500 yox deyə 208 ilə 209 arasında yerləşir. Onda 512. 209 arasında 512 ilə götürürsəm, yəni Yəni 512-dir cavab, yoxsa ya 512-ni hardan aldın? 209 götürdüm de ben. Sən ikisi, bu, bax, bayaqdan bir hele uşaq suala cavab tapıb. İkini ora adiyyatı eləyirdilər. Neyini üstün götürürdülər. 9'u, 9'u. Hayda. Ayda ayda eləmə yalandan orada. Sadəcə qüvvətlə işləyəcəksiniz. Bunu bilmək nə qədər çətin oldu. Allah haqqı incimeyin. Ən ağır qrup sizin qrupdur. Heç yerimirsiniz. 9 bit oldu. 9 bitdi. Bu bir əməkdaş haqqında informasiya 9 bitdi. 500 əməkdaş istəsəydi və yaxud da 300 əməkdaş istəsəydi 300-ü vurardı 9-a, yenə cavab alardı. Yaxşı, Məhəmmədəli, sənə sual verməyə ehtiyac var buradan. Ne de istiyorsun ben? Fərqi yok mu? Yaxşı, sənə də bir sual verim. Belə deyək də. Bakıdan Qazaxa gedən nədir? Qatar. Bakıdan Qazaxa gedən qatar. 18 yoldan 3-ündə dayandı. Qatarın dayanması haqqında informasiya neçə bit informasiya? Nə qədər? Deməli 18, 2 üstü qüvvətlər arasında sağlıq. 2 üstü 4 ile 2 üstü 5 arasına 2 üstü 5'i götürür. Yani 5 bit. Demek bir informasiya 5 bitti. 3'e vurur 5'e 15. Tamamilə doğrudur. Bəli, tutaq ki, qatar getdi. Hacıqabulda bir dayandı, 5 bit. Göyçayda bir dayandı, 5 bit. Aqstavada dayandı, 5 bit. Üçü bir yerdə 15 bit. Əla. Yaxşı, qayıtdıq indi testimizə. Burada sonra səhvlərinizdən deyil. 38 deyəsən bayaq kimsə demişdi, hə? Aha, Ben demiştim ben. 38-ə baxaq görək nə deyir. İşıq for sözündə kodlaşdırılabiləcək ən minimal əlifbada informatika işıq for nə idi? İşıq for nə idi? İnformatika sözünün kodlaşdırılabiləcəyi ən minimal əlifbada kodlaşdırılabiləcəyi birinci minimal əlifbanı tapın görün. Nədir bu minimal əlifba? Bak, informatika sözün inaforu. Bak, orada bir cür yazın. İndi uşaqlar minimal əlifbada kodlaşdırmaqdan ötürü
Her hərfdən bir dənəsini götürəcəm. Niyə? Ən minimal əlifba idi. Böyük i-dən birini götürdüm. M, p, o, r, m götürdüm. Bir dənə də kiçik a götürürəm. T, i, k. Kiçik a-dan baxın neçə yerdədir? İki yerdədir. Düzdür mü? Birini daha götürmüşəm deyə ikincisindən götürməyə ehtiyac yoxdur. Belə başa düşək. Azərbaycan əlifbasında 32 hərf var. Bir hərfdən iki yerdədir ki bəyəm. Ha şala. Her hərfdən bir yerdədir də A, B, Da. C, D, Y, F, G, nə bilim nəsə belə. Amma elə sözümüz var ki, bir hərfdən bir sözün içərisində 3 dəfə də istifadə olunur. O başqa şeydir. Bir də var ki, məndən əlifbanı soruşurlarsa her hərfdən bir dənədir. 32 dənə fərqli-fərqli hərfimiz var. Ona görə də 32 simvollu əlifbadadır. Mənə də burada informatika sözü yazıb. Deyir informatika sözü ən minimal əlifbada əlifbanın gücü yəni nə qədər olar? Her hərfdən bir dənəsini götürdüm. Götürürəm ki, yəni bu hərfdən, bu hərfdən bulunan A'dan, baxıram A'dan iki yerdə de. Əlifbada A'dan iki yerdə yazmağa nə ihtiyacı var? Düzdür mü? Bu da oldu informatika Ben 10 dənə. 2, 4, 6, 8, 10. 10 dənə simvol oldu. Deməli 10 simvollu əlifbadır. 10 simvollu əlifbada hər bir simvolum neçə bir yaddaşda yer tutar uşaqlar? dört. Bəli, 4. Niyə? 12'nin qüvvətində yoxdur. 2'nin qüvvətləri arasında var. Düzdür. Deməli, hər bir simvolun 4 bit yaddaşda yer tutacaq. 4 bit yaddaşda. Məndən də dedi, informatika sözün kodlaşdırılabiləcəyi ən minimal əlifbada maksimum neçə simvol var? Maksimum simvol sayını soruşduğuna görə, elə neçə dənə simvol oldu maksimum simvol sayı? 10 dənə saydıq mı? 10 dənə. Desəydi ki, nə qədər yaddaşda yer tutar? İnformatika 11 hərfdən ibarətdir. 11-i vurardıq 4-ə eləyərdi 44 bit. Aydın oldu. Ben. Ben. Ha. Va Ama cevabı 12 verir. burada cavab 12 verir. Ben. Dəqiq. Olabilirsin, sərfliği var. O 100-ə 100 səhvdir. Çünki məndən simvol sayını soruşursa, sayaq deyil simvol sayını. Hələ belə pis çıxmasın. Heç ən minimalını hesablamasa informatika sözü 11 hərfdən ibarətdir. Düzdür mü? Necə 12 ola Ben. bilər ki? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Düz saymışım. Dedim birdən hərflərdə hansısa yerini dəyişərlər. Düzdür. Olacaq 10 dənə simvol. Yadda qala. Ben. Hı. Ben. Sonra 49'a bakıp demedim. 49, 39. 41. İndi bir de 39'a bakalım zəhmət olmasa. Çünki burada cevabı dediniz B çıxıb, ona göre bakmak istedim. İnformatika sözünün kodlaşılabileceği en minimal əlifbada bir simvol ne kadar yaddaşda yer tutar. Burada cevap uşaqlar 4 bit çıxıb. Görün bir. Benim. Deməli düz hesablamışıq. Düzdür mü? Biz de 4 bit Ben. hesablamışdıq da bayağı. Ha, indi geldi. 40 neçə dediniz? 41. 41. Bax, indicə izah elədim Zəhra. İşıqforun 3 müxtəlif işığı var. 3 neçə dənə müxtəlif işığı oldu? 3 dənə. Üç. İndi nə qədər yaddaşda yer tutar? 3 2'nin qüvvəti də yoxdur ay Zəhra, amma 2 üstü 1 ilə 2 üstü 2'nin arasındadır. Düzdür? Demek ki neçə bit yaddaşda yer tutacak? 2 bit. Cevap B var ya. Aydın olmadı Zehra. Aydın Birden Zehra böyle bir sual verirlerdi. Diyerdi ki, nevim Zehra ışıkfora yakınlaştı. Yaşıl ışık, yok kırmızı ışık yanırdı. Sonra yaşıl ışık yandı. Zehra'nın ışıkforda dayanması neçə bit informasiyadır?
Bax Zəhra, özünüzü çaşdırmayın o dəqiqə. Zəhra yaxınlaşanda yaşıl yanırdı. Yaşıl ışığımız neçə dənədir? Bir dənə. Sonra qırmızı yandı. İndi yerin dəyişik deyə bilərəm. Qırmızı yanırdı, sonra yaşıl yandı. Neçə dənə ışıq adı çəkdim? İki. İki. Onda Zəhranın işıqforda dayanması neçə bit informasiyadır? Hə? Bir. Bəli, bir. Çünki iki dənə, iki dəfə dayandı. İki dənə rəngdə. İki üstü en düsturuna görə iki, iki üstü bir. İki, iki üstü en düsturuna görə iki üstü birdir. Demək ki, Zəhranın dayanması bir bit yaddaşı yoxdur. Daha sonra zəhmət olmasa 65. Kor dediniz eşitmədim mi? 49 müəllim. 49, 49. Kitabın hər səhifəsinin hər birinin 64 simvolundan 32 xəfiyyələr var. Aha, kalkulyatorları hazır edirsiniz. Bayaqçı elə necə deyim, düsturumuzdur, səhifə, vurulsun sətir, vurulsun simvol, vurulsun bir simvolun yaddaşda tutduğu yer bərabərdir, həcm. İndi də mənə deyir, kitabın bir səhifəsində hər birində 64 simvol olan 32 sətirdən ibarətdir. 700 megabaytlıq kompakt diskdə neçə belə səhifə yerləşdirilə bilər? Deməli, səhifənin sayını bilmirəm. Səhifə, vurulsun, 64 simvol, o da vurulsun 32 sətir, 700 megabayt kompakt diskə neçə belə səhifə yerləşdirilə bilər. İndi baxın, səhifə vurulsun sətir, vurulsun simvol, vurulsun bir simvolumun yaddaşda tutduğu yer, baxıram ki, nə unikodadır çəkib, nə simvolluq, əlifbanın gücü, bu sözlərdən heç birinin adını çəkmiyib. Hətta demişdim ki, bunların adını çəkmirsə, deməli hansı kodlaşdırmadadır? ASCII kodlaşdırmasında. Azki kolay. ASCII kodlaşdırmasında da bir simvolun bir bayt. İndi bir simvolun bir baytı. 64 iki üstü neçədir? İki üstü 6, vurulsun iki üstü 5, o da vurulsun bir bayt. Bu da mənə neçədir? İki üstü 11 bayt yetti. Düzdür. İki üstü 11 bayt. İndi bir dənə baxırıq. Dedim ki, səhifə sayını tapıram. Səhifə sayı vurulsun, lap bir dəfəyə yazmışam, qoy yazım. 2 üstü 6, vurulsun 2 üstü 5, vurulsun 1 bayt. O da bərabərdir. Bax, yazıb ki, 700 megabaytlıq kompakt diskə bərabərdir. Onu da 700. payta çevirəcəm. Bəli, yazıram bura 700 megabayt. Megabayttan bayta keçmək üçün megabayt, 120 yani. kilobayt, bayt. Bəli, vuraram. Böyükdən kiçiyə 120. keçdiyimə görə 2 üstü 20. Buradan da səhifə bərabərdir. Səhifə bərabərdir. 700 vurulsun 2 üstü 20, bölünsün 2 üstü 11. 2 üstü 20 ilə 2 üstü 11 ixtisar getdi. Yuxarıda qaldı. Nihat neçə qalır yuxarıda? 9 2 üstü 9. 9 3 üstü 9 9. Bəli, yəni 512. Bu da demək ki, 700 vurulsun 512. 358.400 eləyir. 458.400. Bəli, 358.400. Tamamilə doğrudur. 358.400 səhifə elədi. İndi baxın, birbaşa səhifə səhv yazmışdım deyə səhifəm nə qədərdir bu qədər. Doğru cavab D var ya. Aydın oldu. Bəli. Və yaxud da uşaqlar, heç bərabəri 700 megabayta bərabər eləməyə bilərdiniz. Bax, birinci elə gəldik, tapdıq nə qədər? 211 bayt. Yəni, mənim ümumi mətnim 211 baytdır. Və 700 megabaytlıq bir dənə kompakt diskdən söhbət gelirdisə, 700 megabaytı keçirtməliydim nəyə? Bayta. Onda da yazacaqdım ki, 700 vurulsun 211. 211 neydi? 220 üzrü say. 220
Byte. Artık byte aldım. Bunun içerisinde neçə dənə 211 olmağından ötürü bölməliydim 211-ə. Yenə də bax buradakı cavabı gəlib almış olacaq. Aydındır? Zəhra başa düşə bilirik kızım. Ben anladım. Sonra burada bayağı 45 diyen olmuştu diyesen 49'a geldi. Bir zahmet deyin görün. 65 demiştim hemen. 65 ha. Ben bir tane 55'e bakardım size. Baha. Byte həcminə informasiya aşağıdakı kimi kodlaşdırılanda standartlarına görə neçə simvollu ifadə edir? Neçə simvollu ifadə edir? Nihat, bir byte'ın neçə simvoldur? Bir item. Aha. Bilemedim bir. Aşkım. İndi bax, bir dənə deyir, həm eyni 300 byte'ı. Həm ASCII-də deyir göstər, həm Unicode-da, həm 64 simvollu əlifbada. İndi baxıram. ASCII standartında 300, əgər mənim bir simvolum bir baytdırsa, ASCII-dən söhbət gedir ha. Yaxşı, 300 baytım nə qədər olar? X-dən olar mı? Bayaqları nə dedim? Dedim çarpaz burası X-ın qarşısındakına böləcək. Buradan x'in beraber oldu neçəyə? 300 dənə simvola. Düzdür. Ben. Deməli ASCII kodlaşdırılmasında bak buraya yazıram üzerinden. ASCII. ASCII kodlaşdırmasında bunu aldım. İndi keçin Unicode kodlaşdırmasında həll eləməyə. Unicode kodlaşdırmasında dedi ki bir simvolum 2 byte. Düzdür. Ben. O zaman yaxşı 300 baytım nə qədərdir? X simvol deyil. Bax simvolu simvolun altından yazdım. Baytı da baytın altından yazmışım. İndi deyin görüm. Unicode kodlaşdırmasında neçə simvol olacaq? 150 simvol olar. Biri vurdum 300'e böldüm 2'ye de. Nihat aydın olmadı. Bala bu sesi çıkmayanlar başa düşmürük ki bunu. Oldu Allah'a şükür. Xahiş edirəm, hamı müəllim, bir-bir xəbər eləsin ki, necə deyim, dərs materialımız ağırlaşmamış. Mən bilim ki, harda boşluğumuz var, o hissələri dolduraq. Deməli, yenə də çarpaz vurmadan istifadə elədim. Bölmədən üzürü sayın. 300-ü 1-ə vurdum, 2-yə böldüm. Elədi 150 dənə simvol. Aha. Buradan aldım 150 simvolu. Bu da oldu Unicode kodlaşdırması. Unicode. Aha. Daha sonra geldim. Üçüncüye ne yazıp? 64 simvollu. Simvollu dedisə iki üstü en üst durum. Yine köməyimə geldi. İki üstü altı. Yani altı biti götürür. 6 bit. Ben altı biti götürəcəm. Şimdi 300 byte'i bit'e çevireceğiz. Sonra böylece 6'ya. Ben. İndi baxaq bura. Deməli mən simvolumun sayını bilmirəm. Simvol. Vurulsun bir simvolumun yaddaşda tuttuğu yer. 6 bit oldu mu şahlar? 6 bit. Beraberdir 300 bayta. Bak. İndi bir daha dikkat edin. Deməli mənim bir simvolum 6 bit yaddaşda yer tutub. Ümumi həcmi isə 300 baytdır. Deyir simvolların sayını tap. Düsturumuz var idi da həmin düsturu yazdım. İndi baxıram bərabərliyimiz nədir? Solu bitti, sağı ise byte'dı. Byte'dan bit'e geçmek için bir tane 8'e vurarım. Düzdü. Ha, şahı. İndi demeli böyle oldu. Evet. Simvol beraberdir. 300 vurulsun 8, bölünsün 6. 300 ile 6 ixtisar eder. Burada kalan neçe?
5, 50 kalırdı, ha? 50 kaldı. Ben 50'ni de 8'e vursam, 4 3 tane 8'in 40. 400 Yanına da bir sıfır atsam 400. Demeli 6 simvollu əlifba, üzr istəyirəm, 6 bitlə tutsaydı 400 dənə simvol nə qədər eləməli idi? 64 simvol. 400'ü 6'ya vursaydım eləməli idi uşaqlar. Nə qədər? 2, 400'ü neçəyə vururdum? 6'ya 2400 eləyirdi, nə mi? 200, hə, 2400 eləyirdi. Bəli. Deməli burada da cavabımız hansı oldu? C variantı. Olan cevap yoktu ki. Ben C düşünüyorum. Yani Ha, C düz bəli, bəli. C variantı. Tamamıyla doğru. C variantı. Birinci ASCII'de 300, Unicode'da 150, 64 simvolu da ise 400. Nihat, bunu başa düştü. ben bəli. Zahmet olmasa video derslere sonradan tekrar tekrar bakın. Bak, sizin ziyanınıza değil, xeyrinizədir. Sonra demeyin ki, benim qabağda vaxtım var. Bilmək olmaz. Vaxtımız çatacak ya yok. Yaxşı, növbəti suala keçək. 65. 65. Orada kök 6 var diye biraz çeşitledim hani. Olamıyor. Əlifbanın gücü x'e beraberdir. Yaxşı. Kök altı var, kökten çıxardı diye. 65. sualında da var. Olur desem problem var mı? Baxarız da, bir tane gözle buna baxaq qayda bunu. Uyğunluğu müəyyənində əlifbanın gücü x'e beraberdir. X'e beraberdirsə, birinci de yazar. Birinci de ne yazıp? Yazıp ki x kvadratı beraberdir 144. 144 buradan x'in neçəyə beraber? 12'ye beraber olar. Ben. Bu demektir ki 12'nin kvadratı 144 eləyir de, düzdür mü? Bir dəqiqə gözlə inşallah. Yaxşı uşaqlar, davam eləyək. Deməli x kvadratı bərabərdir neçəyə? 144-ə. Buradan da x-imiz bərabər oldu 12-yə. Və mənə demiş ki, əlifbanın gücü x-ə bərabərdir demişsə, deməli 12 bitim artıq hardadır? 1-ə deməli nə oldu? A variantı. Hə Zəhra, 1-ə A variantı uyğun gələr? Ben Aha, 1-ə A variantı. İkincidə nə yazıb? İkincidə yazıb ki, x bərabərdir. X bərabərdir. Kök altda 64. Üstə gələk kök altda 100. Nə var ki qızım? Bunlardan kök 8, üstə gələk 10 çıxacaq da, düz deyil. ama buna uygun variant yok da. Necə?
Buna uygun variant 10 diyorum. geldim neçelerde? 18 eliyer. Ben. Hı. Evet. 18 Hem de yoktu. 8'i görelim. Ama Bir tane. başlığının D'ye 1,5 byte yazılı. Görebiliriz bunu. 18'i gəlin biz bayta keçirsək. Baxaq görək bundan ödəyir mi? 18'i bayta. O üçüncüne ait olur. Necə? Bir tam 125. Ona ödenmedi. Ben 18'i bayta 2 tam nə qədər ödəməlidir? yoxlanmış. Ben. Düzdür mü? Bir Yani tamdan ona uygun ödəyə. variant yok. Yaxşı 1024'te de 1024'te de 10 bit olmalıydı. 3'e de C düşürdü. Düzdü. 3'e de C. 1'e A. Ben C bir de D. Çünkü bir tam 125'e onu Bir tam bölürsek yok. ise 2 bir tam tam 125. olsaydı yine ödeyerdi. Ben. Hı. 2 tam olsaydı ödeyerdi. 12 aldım. 12 bit. Burada cevap ne çıxır? E variant. Dadaş. E. E. 1'e B. 2'ye E. 3'e C'di. Ha, uşaklar. Y variantı doğrudur da. Bir dənə baxın. Zəhmət olun. 5 bit. Necə Yok olur? yok. Düzdür. Gözlüyün. Karıştırmıyor. E variantı doğru. Niye? Mən aldım X'e 12. Ve deyir X'e beraberdir. Mənə simvolun miqdarını göstərdi. 12 simvol varsa 12 2'nin kuvvetlerinde yoktu. 2'nin kuvvetleri arasında var. Düzdü mü? 2 üstü 4. Demeli birincide ne kadar olacak? 4 bit. 4 bit olan variantımız harda var? B variantında. Demeli 1 oldu B. Sonra geldim. Başa düştüm 18 simvol. 18 2'nin kuvvetlerinden 2 üstü 4 ile 2 üstü 5'in arasındadır. Düzdü mü? 2 üstü 4 ile 2 üstü 5'in arasındadır 18'de. Demeli 5 bit de burada yaddaşta yer tutacak. 2'ye de oldu Y. 3'e baxaq görək. 3'te de 1024'dü. 1024 ile 10 bitti. Düzdü mü? 3'e de olacak. 3'e de ne oldu? 10 bitimiz 3'e de C yazdım. Bir dana D'ye de baxaq. 10 bit uşaqlar bayta keçirsə bir tam 125 bayt eləyər də düz deyil. 10 biti bölsəm 8'e bir tam %25 bayt eləməz. Ben. Ha. Bir tam yüzde bir o da olacaq. Hanı bir tam 125 dadaşlayı. 1'e B, 2'ye Y, 3'e C'de. Cevap E variantı düzdür. Doğrudur. Biz bir de bayakları bit olarak götürmüştük. Ama bize bakın burada simvolun soruşmuş. Ona göre de Y variantı doğru. Aydın oldu bu sual herkese. Ben. Ben. Evet. Ben. Daha Ben. sonra 73. 73. Uzun. 73'e bakalım. Bugün ekledim. Harika. Çok güzel. Yetmiş 64 müxtəlif simvoldan ibarət məlumatın ən kiçik əlifbada kodlaşdırılmışdır. Əgər bu məlumat Unicode əlifbasına kodlaşdırılsaydı, məlumatın həcmi neçə bayt artardı? 64 müxtəlif simvoldan ibarət olan məlumat ən kiçik əlifbada kodlaşdırılmışdır. Əgər bu məlumat Unicode əlifbasına kodlaşdırılsaydı, məlumatın həcmi neçə bayt artardı? 64 müxtəlif simvol deyirsə, elə olduğu kimi, yəni 64 dənə simvoldan ibarətdir. Müxtəlif simvollar. 64 müxtəlif simvoldan ibarət olan məlumat minimum neçə əlifbadadır? 64 ilə 6 bit deyil. Altı. Hə? 2 üstü N Altı neçədən olmalı. görə bu da eləyəcək 2 üstü 6, yəni 6 dənə bitdir. İbarət məlumat ən kiçik əlifbada kodlaşdırılmışdır. Əgər bu məlumat Unicode əlifbasına kodlaşdırılsaydı,
Məlumatın həcmi neçə bayt artardı? Unikodda nə qədərdir? 16. 16 bitdi də, düzdür? Yəni 65 minus Da. 36, 2 üstü 16'dır. İndi baxaq uşaqlar. 64 tane müxtəlif simvolun hər bir 6 baytdan, E6 bitdən üzr istəyirəm. 64'ü vursam 6 bitər. Neçə eləyər? 384. 64'ü 6'ya vuranda 84 eləməz axı. 384 değil mi? Hə. 384 bit eləyər. 384 bitdən də bayta keçsəm, bunu bölməliyəm mən 8'e. Yəni 2 üstü 3'e, 2 üstü 7, 2 üstü 384'ü yazaram ki, 3 vurulsun 2 üstü 7, 2 üstü 3, burada 2 üstü 3'ü 16'ya vuranda 48 eləyir. Ben 384'ü mən de 8 vuracağım. yok 16'ya vuranda Ha. ha düzdüm 84'ü düz deyirəm də, 8'e bölsəm, məncə bir 8 eləməlidir. Ha, düz demişəm. Niyə bala? 2 üstü 3 eləyir 8. 2 üstü 7 ilə de 2 üstü 3 ixtisar edəcək. Yuxarıda qalacaq 16. 3'ü 16'ya vuranda eləcək nədir? 48 bayt. Düzdür. Başa düşmədiniz hardan aldım? Yaxşı, burasını silirəm. Başa 384'ü kalkulyatorla bölün 8'e. Görün neçə alacaqsınız. 8'e ona görə böldüm ki 8 bitdi də. Özünüz bölün görün. 384'ü 8'e bölün. 48 bayt eləmir. bilir. Bəli, 48 bayt eləyəcək. Daha sonra deyir, əgər bu məlumat Unicode əlifbasında kodlaşdırılsaydı nə qədər yer tutar? Yox, nə qədər bayt artardı? Yenə də 64'ü vursanız 16'ya, 64 vurursa 16'ya. Yəni 2 üstü 6 vurulsun 2 üstü 4. Bu da eləyərdir 1024 bit. 1024 bitdə 2 üstü 10'dur. 2 üstü 10'u 2 üstü 3'e bölsəm 2 üstü 7. Yəni 128 nədir? Bayt eləyərdir. Bu da 128 bayt eləyərdir. 128 baytdan 48 baytı çıxın görün nə qədər qalır? 80. 80 qaldı mı bala? Mənə də deyir ki, aralarındakı fərq nə qədər olardı? 80 bay. Aydın oldu. Ben. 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 Aha. Cavab nə çıxıb indi bilmirəm. Düzdüm əminə cavabı. Əla. Sonra Yetmiş beş. 70 74. 256 sınır olarak kodlaşılmış məlumat Unicode əlifbasını çevirdikdən sonra yarısı silinmiş ve 60% arxivləşdirilmişdir. Bundan sonra məlumatın həcmi 40 bayt olarsa onun ilkin həcmi neçə bayt olar? Aha, bak, yaxşı. Qoyma şartını.